müsəlmanlar, insan bu şeylərdə özünü hesablamaq üçün qəlbi sərtdimi, qəlbi yumuşaqdımı bunların nəticəsini bilmək üçün bir neçə yerlər var. Onlardan birincisi namazda. Namazda gör ki, xuşu hiss edirsənmi? Allahın qabağında durduğunu hiss edirsənmi? Allahdan qorxaraq, Allahın huzurunda duraraq deyə bu hissiyyətlə namaz qıla bilirsənmi? Quran oxuduqda Allahın ayətlərini oxuyuram deyə, Allahın kəlamını oxuyuram deyə belə bir hissiyyət keçirirsənmi? Və içində qorxu əmələ gəlirmi? Və yaxud da möhtərəm qardaşlar, alış-veriş eləyəndə görəsən alış-verişinə birdən haram olar deyə qısqançlıq və qorxu içində varmı? Və yaxud da Allahın qoyduğu hədlər aşıldığı zaman içində buna qarşı qeyrət hiss eləyirsənmi? Və yaxud da kasıb və fağır insanlar gördüyü zaman onların əlindən tutub qaldırmaq hissiyyət keçirirsənmi? Əgər bunlar və yaxud da qəbir sandığa keçdikdə ölümü xatırlayıb arzuları qısaldırsanmı? Belə bir yerlərdə, münasib yerlərdə insan qəlbini hesaba çəkmək mümkündür.